Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Azərbaycan Müdafiə Nazirliyi sərhəddə baş verən son olaylarla bağlı rəsmi açıqlama yayıb. Açıqlamada deyilir ki, Rusiya sülh məramlı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazisində güya PUA-ların istifadə edilməsi ilə silahlı toqquşmanın baş verməsi və nəticədə hərbi qulluqçularımızın həlak olması barədə Ermənistan tərəfinin yaydığı təxribat xarakterli xəbərlər yalandır. Azərbaycan ordusunun bölmələri güc tətbiq etmədən mövqeylərin və dislokasiya məntəqələrinin yerlərinin dəqiqləşdirilməsi prosesini davam etdirir. Bölmələrimiz əməliyyat şəraitinə tam nəzarət edir, deyə nazirlikdən bildirilib. Azərbaycan Xarici İşlər Nazirliyi Yerevanın regiondakı vəziyyəti yanlış şərh etməsinə münasibət bildirib. Nazirlikdən bildirilib ki, Ermənistan Xarici İşlər Nazirliyinin 24 mart tarixli güya bölgədə vəziyyətin gərginləşməsi ilə bağlı Azərbaycana qarşı ittihamları əks etdirən bəyanatı bölgənin növbəti belə beynəlxalq ictimaiyyəti yanlış istiqamətə yönəltmək cəhdidir. Nazirlikdən daha sonra bildirilib ki, Müdafiə Nazirliyinin məlumatında deyildiyi kimi söhbət mövqeylərin və dislokasiya yerlərinin dəqiqləşdirilməsindən gedir və istirqaya heç bir əsas yoxdur. Ermənistan tərəfi məsələni süni şəkildə şişirdərək dezinformasiya ilə məşğuldur. Bakıda öz növbəsində Ermənistanı uzun illər 400 min nəfərdən çox əhalisi olan Naxçıvan Muxtar Respublikasını qaz blokadasına saxlamaqda, 30 ilə yaxın sərsəng su anbarından istifadə etməklə su terroru törətməkdə, yüzlərlə insanın həyatına və sağlamlığına son qoyan minaların xəritələrinin mövcudluğunu uzun müddət inkar etməkdə, eyni zamanda 1990-cı illərin əvvəllərində itkin düşən 4000-ədək Azərbaycanlının taleyi ilə bağlı məlumatı gizlətməkdə ittiham edib. Nazirlikdən daha sonra bildirilib ki, hazırda bölgədə sülh və sabitliyin təmin edilməsinin yeganə yolu imzalanmış birgə bəyanatların müddəalarının tam icrası, eyni zamanda erməni qanunsuz birləşmələrinin qalıqlarının bölgədən tam çıxarılması və beynəlxalq hüquq prinsipləri əsasında münasibətlərin normallaşdırılmasından ibarətdir. Ukrayna Rusiyaya məxsus Orsk desant gəmisini məhv edib. Bu barədə məlumatı Ukrayna Müdafiə Nazirliyi yayıb. Nazirlikdən verilən məlumata görə Berdyanskda məhv edilən gəmi 20-yə qədər tank, 45 zirehli transportyor və 400 desantçı daşıyırmış. Rusiya mənbələri də Orskun tamamilə dağıdılaraq batdığını bildirib. Məlumata görə Orsk martın 21-də limana daxil olubmuş. Zaporojye vilayət administrasiyası gəmiyə səhər saat 7-də hücum edildiyi barədə məlumatlar yayıb. Bir digər məlumata görə Beryansk limanında daha 2 gəmi zədələnib, 3000 ton yanacaq olan çən isə sıradan çıxıb. Yanğın silah-sursat ambarına keçib. Rusiya Müdafiə Nazirliyi isə hələlik Orsk gəmisinin məhv edilməsi barədə rəsmi açıqlama verməyib. Rusiya ordusunun daha bir generalı Ukraynanın cənubunda komanda məntəqəsinə endirilən zərbələr nəticəsində ölüb məlumatı Ukrayna prezidentinin müşaviri Aleksey Aristoviç yayıb. Xəbəri eyni zamanda deputat Yuri Miskyagin də təsdiqləyib. O deyib ki, Rusiya Federasiyası Cənub Hərbi Dairəsinin 49-cu əlahiddə Ümum Qoşun ordusunun komandanı general-leytenant Yakov Ryazantsev Çernobayevkada öldürülüb. Xatırladaq ki, bu artıq Rusiyanın Ukraynaya hücumu başlamasından bəri öldürülən 7-ci Rus generalıdır. Rusiya Prezidenti Vladimir Putin Anatoli Çubaysı vəzifəsindən azad edib. Dmitri Piskovun verdiyi məlumata görə, Putinin müvafiq sərəncamı ilə Çubays Prezidentin dayanıqlı inkişaf məqsədlərinə nail olması üçün beynəlxalq təşkilatlarla əlaqələr üzrə xüsusi nümayəndəsi vəzifəsindən azad edilib. Xatırladaq ki, Çubays martın 23-də istifa ərizəsi yazaraq Rusiyanı tərk edib Türkiyəyə getmişdi.
ABŞ Prezidenti Joe Biden Polşaya 2 günlük rəsmi səfər edəcək. Polşa Prezident Administrasiyasına verilən məlumata görə, ABŞ dövlət başçısının Polşaya səfəri son vaxtlarda ABŞ-dan yüksək səviyyəli səfərlər seriyasının məzmunca zirvə nöqtəsi hesab edilir. Məlumata görə səfər çərçivəsində Joe Biden Polşa Prezidenti Andrzej Duda ilə danışıqlar aparacaq, ölkənin sərhəd regionlarında könüllülər və qeyri-hökumət təşkilatlarının təsisçiləri ilə görüşəcək. Ukrayna qaçqınlarının vəziyyəti ilə yaxından tanış olacaq. Joe Biden Polşaya səfəri çərçivəsində eyni zamanda NATO və Polşanın şərq cinahının təhlükəsizliyinin təmin olunması məsələsini də müzakirə edəcək. Və sonda martın 26-sına gözlənilən hava haqqında məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında hava şəraiti yağışlı olacaq. Mülayim şimal-qərb küləyi gündüz şimal-şərq küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 4-6, gündüz 8-12, Bakıda gecə 4-6, gündüz 9-11 dərəcə isti olacaq. Atmosfer təzyiqi 769 mm civə sütunluq təşkil edəcək. Nisbi rütubət isə 75-85% olacaq. Azərbaycan rayonlarında da hava sabah yağıntılı olacaq. Dağlıq ərazilərə qar yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə duman olacaq. Qərb küləyi bəzi yerlərdə güclənəcək. Havanın temperaturu gecə 1 dərəcə şaxtadan 4 dərəcəyə dək isti, gündüz 8-13 dərəcə isti. Dağlarda gecə 3-8 dərəcə şaxta, gündüz 3 dərəcə şaxtadan 2 dərəcəyə dək isti olacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.